Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində toyuq kotleti hazırlayıram. Amma bir qədər fərqlidir. İçərisində ləvəngi ilə hazırlayıram. Bunun üçün bizə nə lazımdır? 400 qram toyuğun döş ətidir. İçliyi üçün bizə nə lazımdır? 1 stəkan qoz ləpəsi, 2 ədəd soğan, əgər iridirsə 1 ədəd və nar şərab lazımdır. Qoza qoşmaq üçün ki, turşməzə dad versin. Döş ətini yuyuruq, qurluyuruq ki, sulu qalmasın. Mən də onu ət çəkən maşında çəkirəm. Soğanı da ət çəkən maşında ayrı çəkib, suyunu sıxırıq. Və ətə əlavə edirik. Duz, istiot vurub, qarışdırırıq. Kotletin içi üçün soğanı doğrayıb, az bir miqdarda yağda qovururuq. Qovururuq ki, soğanın acısı biraz geçsin. Soğanı biraz yağda qovururuq. Sanki biraz belə pörtlənmiş hal alır. Yəni acısı gedir. Və qozla birlikdə hər ikisini ət çəkən maşında çəkirik. Əgər sizdə turşu narşarab deyilsə, yəni lavaşana turşudursa, elə onu da ət çəkən maşında birlikdə çəkə bilərsiniz. Üzərinə duz, istiot əlavə edib narşarabı da qatırıq və qarışdırırıq. Artıq içliyimiz hazırdır. Kotleti hazırlaya bilərik. Kotletin üzünə vurmaq üçün bizə lazımdır 2 ədəd yumurta, suxari. Suxarinin hazırlanması kanalımızda var. İzləmək istəyənlər üçün linkini videonun altında paylaşacağım. Və 2-3 xörək qaşığı un lazımdır ki, əvvəlcə kotleti həmin una batırmaq üçün. Əllərimizi isladırıq ki, ət əlimizə yapışmasın. 2 stəkan duru yağı əvvəlcədən bir qazana əlavə edib möhkəm qızdırırıq. Kotleti qızartmaq üçün əlimizə ətdən alırıq. İçərisinə biraz iç qoyuruq. Və üstünü bağlayırıq. Hər tərəfini yaxşı-yaxşı bağladıqdan sonra unun içərisində fırladırıq. Yumurtaya salırıq. Və suxarinin içərisinə atırıq. Və yenidən əlimizin içərisində əti açırıq. Bunu salafanın üzərində də eləyə bilərsiniz və yaxud da ki, taxtanın üzərində sizə nə rahatsa orada hazırlaya bilərsiniz. Mən əlimdə xoşlayıram hazırlamağı. İçərisinə yenə də içlik qoyub bükürük. Yenidən təkrar eləyib kotletləri hazırlayırıq. Yağı möhkəm qızdırırıq və sonra qazı azaldırıq ki, vam odda bişsin, yəni içi də yaxşı bişsin. Hazırladığımız kotletləri yağın içərisinə əlavə edirik. Yağ bol olmalıdır ki, kotlet hər tərəfli qızarsın. Arada bir çeviririk. Artıq ləvəngi kotletimiz hazırdır. Çox dadlıdır. Yəni məsləhətlidir. Hazırlasaz siz də çox bəyənəcəksiniz. Mən də sizə içərisini göstərmək istəyirəm. Kotleti kəsən kimi ləvəngisinin ətri çıxır. Çox dadlıdır, ləzzətlidir, həm də yumuşaqdır. Toyuğun döş əti xüsusi ətir verir, kotletə dad verir. Bayramlarda, şad günlərinizdə hazırlaya bilərsiniz. Nahar kimi süfrəyə kartof qızartması, püre ilə və yaxud vermişil aşı ilə, makaronlarla çox dadlı olur. Hazırlayan hər kəsə əvvəlcədən nuş olsun. Ruziniz bol bərəkətli olsun.
Videonu beğəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.